Salam əziz dostlar, bu videoda mən bildirmək istəyirəm ki, Səfəvi dövlətində ali idarəetmə sistemi necə idi? Səfəvi dövlətinin birinci şah şah idi, yəni qeyri-məhdud hakimiyyətə malik şəxs idi, şah. Sonra dövlətdə ali dünya və ali hakimiyyətin başçısı idi. Sonra, şahdan sonra ikinci şəxs vəkil idi, şahın dünya və din işlərdə tam hüquqlu muavini idi, vəkil yəni. Üçüncü şəxs Qızılbaş dövlətində Əmir Əl-Ümara idi. Ordunun baş komandanı idi. Bu vəzifə orada əsas rolunu Azərbaycan qızılbaşlarının əlində idi. Sonra Səfəvi dövlətinin dördüncü şəxsi vəzir olub. Mülkü və maliyyə məsələlərinə baxırdı. Həm də ki, dövlətin mədaxil və məxaricə nəzarət edirdi. Sonra vəzirdən sonra qoçubaşı idi. Yəni, çərik dəstəsinin rəhbəri edirdi. Dövlətin qoşunun əsası Azərbaycan türklərindən, elatlarından toplanmış çərik adlı atlı dəstələr təşkil edirdi. Sonra Qorçubaşıdan sonra sədr idi, dini idarələrə başçılıq edirdi, vəqf işlərini idarə edirdi. Sədrdən sonra qazi gəlirdi, şəriət əsasında məhkəmə işlərini həyata keçirirdi. Sonra ali məclis idi, şahın yanında fəaliyyət göstərən 12 nəfər nüfusu əmirlərdən ibarət məsləhətçi, yəni məşvirətçi orqanı idi bir ali məclis. Bundan sonra bəylər bəyi idi, bəylər bəyi. Bəylərbəyliyi idarə edirdi, şah tərəfindən şah sarayına yaxın olan şəxslərdən təyin edilirdi və birbaşa şaha tabi idi. Əhalidən vergi toplayı, bu vergilər ilə qoşun saxlayırdı, bəylərbəyi. Bəylərbəydən sonra bəylərbəylikdə vəzir də var idi hələ. Sonra bəylərbəylikdə vəzir maliyyə işlərini yerinə yetirirdi. Bəylərbəyliyin rəhbəri altına fəaliyyət göstərsə də, yalnız mərkəzi divana hesabat verirdilər. Sonra bundan sonra naib idi. 16-cı əsrdə mahalları idarə edirdi, sonra qol bəyi idi, 17-ci əsrdə bəylərbəyliklər tərəfindən bu vəzifə təyin edilirdi, sonra bundan sonra kənd xudaydı, kəndləri idarə edirdi, kələntə idi, şəhərləri idarə edirdi, darğa idi, şəhərlərdə asayişi qoruyurdu, kələntələ tabi idi darğa, bundan sonra sultan gəlir, daha kiçik inzibati vahidləri idarə edirdi, yəni qol bəyə tabi idi sultan, sonra da sonuçta xan, ali hərbi inzibati mövqü tutan şəxs idi, yəni Səfəvi dövlətində ali idarə etmə sistemi belə olub. Dinlədiyiniz üçün sağ olun.